Salam dostlar, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük Cavid Abzəlli kanalında. Əziz dostlar, bu gün əl işimizi sizlərə təqdim edirəm. Bu bizim 900 yumurtalıq inkubatordur. Bu isə 500 dənəlik inkubatordur. İstənilən sayda inkubator yumurta sifarişi verə bilərsiniz. Bu da bizi içərisidir. Bu qaydada yığılır. Rəqəmsal tam avtomat. Bütün detallar keyfiyyətli, dəmirdən, qalın 25-lik iqonikdən, profildən hazırlanır. Zavod istehsalı necədir? Birəbir o detallardan istifadə olunur. Rəqəmsal tam avtomat beyinlərdir. Bu da hazırdır. Hal-hazırda test olunur. Allahın izni ilə yekunlaşdıqdan sonra müştəriyə təhvil veriləcək. Burada da var. 250 dənəlikdir. Belə istənilən sayda inkubator sifariş verə bilərsiniz. Bir də əziz dostlar, bir mövzuya toxunmaq istəyirəm. Deməli, bax görürsünüz, saat 12-yə qalıb. Gecənin bir aləmidir. Yəni mən məlum səbəbdən bildiyiniz kimi ağrıyan halımda saat 12-yə qalmış 7-də işdən çıxıram idarədən. 7-dən sonra idarədən gəlib belənçi əzab əziyyətlə müştərilərin istəyinə uyğun sifarişləri hazırlayırıq. Bu videonu niyə çəkdim? O bəzi ağzı göyçəklər ki var, bizim açotumuzu aparır. Nəinki bizim mənim kimi halal zəhməti ilə qazanan qardaşların açotunu aparırlar. Ay nə bilim küpə tapdıq, nə bilim pul tapdıq, neynədik? Xeyr. Sadəcə olaraq biz işdən çıxıb gəlib başqa işlərlə məşğul olursunuz. Amma siz işdən çıxıb gedirsiniz, kafedə, restoranda, nə bilim dost tanışla boş-boş vaxt keçirirsiniz. Yəni fərqimiz budur. Mən də illərdir əzab əziyyətlə, halal zəhmətimlə dolanan adamam. Yəni deməyim bundadır ki, təcrübəmə əsaslanaraq deyə bilərəm ki, əziz dostlar, siz də onun bunun boş-boş açotunu aparınca işdən çıxıb gəlib əlavə bir necə deyim, səmərəli işlə məşğul olsaz, %100 əmin ola bilərsiniz ki, Allah zəhmətkeşin zəhmətini yerdə qoymur. Yəni kim istəsə öz şəxsi biznesini qura bilər. Eləcə də şəxsi biznesini qurmaq istəyən qardaşlara buradan bir mesaj göndərmək istəyirəm ki, heç nədən qorxub çəkinmək lazım deyil. Sadəcə olaraq halal zəhmətinlə öz şəxsi biznesini qura bilərsən. Fərq etməz quşçuluq təsərrüfatı və digər işlərlə məşğul ola bilərsən. Yetər ki, halal zəhmətinlə kiminsə açotunu aparmadan və yaxud da kiminsə açotunu aparmağa, qeybət eləməyə ayırdığın vaxtı özün üçün işləyib şəxsi biznesini qura bilərsiniz. Belə əziz dostlar, qorxmaq, çəkinmək lazım deyil. Kim istəsə inkubator sifariş verə bilər. Çətin bir proses deyil. İnkubator alıb öz şəxsi quşçuluq təsərrüfatınızı qura bilərsiniz. Nə də çətinliyiniz olarsa, bu bizim şəxsi səhifəmizdir. Səhifəmizlə, nömrəmizlə əlaqə saxlayıb bizdən kömək, dəstək ala bilərsiniz. Allah amanında, Allah bütün zəhmətkeşlərin zəhmətini yerdə qoymasın. Allah hər kəsin malına, mülkünə ruzu bərəkət versin. Amin inşallah. Bu qaydada Paketlənir, müştəriyə təhvil verilir. Kim istəsə buyurub sifariş verə bilər. Bizim bir məqsədimiz var. Müştərilərə, vətəndaşımıza gözəl inkubatorlar, keyfiyyətli inkubatorlarla təmin etmək, quşçuluq təsərrüfatını artırmağa yardımçı olmaqdır. Ən böyük məqsədimiz də ki, varlanmaq deyil. Ən böyük məqsədimiz odur ki, hansısa şərəfsizə, namərdə möhtac olmamaqdır. Sizlər də mənim kimi şəxsi biznesinizi qurmaqla, şəxsi quşçuluq təsərrüfatınızı qurmaqla, yaratmaqla hansısa bir şərəfsizə möhtac olmayasınız inşallah. Öz əliniz, öz başınız olar Allahın izni ilə.